Atasonu 2 yaşında attı. 4 yaşlı kardeşini ise özüyle apardı. Üstünden 12 yıl geçti. Hala da kardeş bacı birbirini görmedi. Bugün daha etraflı. Artık 20 gündür ki doğmalarını gözü yaşlı koyan iradeden haber çıkacak mı? 15 yaşlı kızı evden gitmeye ne vadar edip? Studiyaya illerin hanım senetkarı gelecek. Sesinin melaheti, zahiri güzelliğiyle sevilip seçilen bu meşhurun bizimle senden bir isteği var. Verilişimizin iki kahramanı için açılan kapı onların hayatını değişecek mi? Sürpriz konakları siz de gözleyin. Mütləq baxın. İradə artıq 20 gündür ki evi tərk eləyib və dünən İradəgilin ailəsində bir ağır hadisə də baş verib. Bu xəbəri eşidən dayı avtomobilinə minib Bakıya gəldiyi zaman yolda avtomobil qəzası keçirdi. Hadis İradənin gedişi təkcə İradənin gedişi ilə ailəyə zərbə vurmadı. Eyni zamanda ailədə bir ağır avtomobil qəzası da baş verdi. Azərbaycan səhnəsinin sönməyən ulduzu. Zamanında hamını gözəlliyi ilə ekranlara kilidləyən. Nazı, qəmzəsi, ədası və cazibəsi ilə hər kəsə meydan oxuyan. Baş gicəlləndirən şöhrətdən heç bir zaman yıxılmayan sənətkar. Bir müddət əvvəl xəstəlik qapısını haqlasa da ona sinə gərməyi bacardı. İndi isə taqəti qalmadı. Daha dözüm yox deyib bizimlə sənə üst tutdu. Diqqətiniz qapıda olsun. Və təbii ki, bugün ölkənin ən əsas xəbəri, ən əsas hadisəsi Formula 1 yarışlarının paytaxtımızda qeyd olunması bugündən etibarən bilirsiniz, Azərbaycan üçün çox böyük bir hadisədir. Və bəzən insanlar həm ilk Avropa oyunlarının yaranması və ilk dəfə ilə Azərbaycanda keçirilməsi daha sonra, çünki o da çox mötəbər bir tədbir idi, ölkəmizin xarici imici üçün ən vacib olan məqamlardandır və bugün ölkəmizdə Formula 1 yarışlarının keçirilməsi də Azərbaycan üçün çox böyük bir imic formalaşdırır. Bütün dünyada bunu hər birimiz çox yaxşı bilməliyik, çünki zaman-zaman Azərbaycan haradır, hansı ölkədir, hansı ölkənin yanındadır? Yəqin ki, bu sualları çox eşitmişsiniz. Biz Azərbaycan dediyimiz zaman əvvəllər ürəyimizdə keçirdiyimiz bir niskil vardı. Harada Azərbaycan soruşurdular və ha, Kaspi, ha, İranın sərhəddi, Türkiyənin sərhəddi deyə, hətta Georgia deyə belə onun yanında mı deyə belə düşüncələr vardı. Amma hal-hazırda isə Azərbaycan dediyimiz zaman xaricdə ilk Avropa oyunlarının keçirildiyi məkan deyə bir ifadə də səslənir. Avroviziya yarışmasının qeyd olunduğu bir məkan kimi səslənir. İlk Formula 1 yarışlarının mütəmadi keçiriləcəyi bir məkan kimi səslənir. Daha sonra İslam oyunlarının keçiriləcəyi bir məkan kimi səslənir. Görün, nə qədər böyük bir imic formalaşdırır Azərbaycan üçün. Yəni, bu, ölkəmizin xarici siyasəti və xarici imic üçün çox önəmli bir yarışmalardır. Bunlar, bütün bu sıradan olan yarışmalar. Ona görə də bu yarışmalara müsbət baxmalıyıq və sevinməliyik bu yarışmalara görə. Və bu bayram münasibətilə də təbrik edirəm. Hər halda doğrudan da böyük bir təntənə də böyük bir bayramdır. 3 gün davam eləyəcək paytaxtımızda. Yaxşı yöndən bizi tanıdan məqamlar olduqca biz buna çox sevinirik bir xalq olaraq. Nə gözəl.
kızının dediklerini eşit bilirsin mi? Bilirim, daha bilirim. Bilirim, yavaş. Oxalar görmürüm kardeşim ama kardeşimi görmek istiyorum. Bir evlatsan mı sen? Bir kardeş. Bir kardeşim de var. O, kardeşi atadadır. Bəli. 14 bunundur, 16 onundur. Bəli, bəli. Sən baxa bilmədin deyə deyirsən, o böyüksün onu, o baxsın. Varsın. Yaxşı baxır mı ona? Yaxşı baxır. Əgər Qəbələdə baxanlar varsa, Nuhur Qışlaqdan bizi izləyənlər varsa, Kamilə həmən xəbər edin ki, onun bacısı, bax, belə gözəl göyçək bir bacısı var, oturub studiyamızda və onunla görüşmək istəyər, onu görmək istəyər. Bəli, bu dünənki verilişimizdən bir xatırlatmaydı. Ulduz ta 2 yaşından bugünə qədər qardaşını görmədi. Onlar görüşə bilmədilər və ata-ananın bir-birinə qarşı olan soyuq münasibəti ailədə qardaş-bacını da bir-birindən soyutdu. Əslində, heç qəbul eləmədiyimiz, hər zaman əleyhinə çıxış etdiyimiz bir addımdır. Amma təəssüflər olsun ki, həyat davam etdiyinə görə belə hadisələrlə biz tez-tez rastlaşırıq. Və insanlara da söyləməklə bitməz ki, gələ elə hər dəfə deyəsən. Hal-hazırda studiyamızın qonaqlarını sizə təqdim etmək istəyirəm və ekspertlərimizi sizə təqdim etmək istəyirəm. Dərhal sonra isə müzakirələrimizə keçəcəyik. Bugün Azərbaycanın zamanında çox məşhur bir sənətkarı. Əslində adını elə möhürlədi ki, bugün də o insanın adını çəkəndə hər kəsin üzündə bir xoş təbəssüm yaranır. Hər kəs onu çox məlahətli, gözəl səsə sahib, eyni zamanda xanım-xatın bir sənətkar kimi xatırlayır. Həqiqətən də çox xanım-xatın bir sənətkar olub var və qalacaq xalqımızın yaddaşında. Bu formada, bu görünüşdə və bu obrazda. Birazdan studiyamıza gəlir. Amma təəssüflər olsun ki, onu studiyamıza gətirən səbəb heç də xoş olan səbəb deyil. Azərbaycanın bunca məşhur olan bir sənətkarını bizimlə sənə gətirib burada danışdırmağa vadar edən nədir? Kızının dediklerini eşit edebilirsen mi? Bilirim, daha bilirim. Bilirim, yavaş. 19 gündür ki evi terk edip gidip, dikkatin kapıda olsun. Senin için 28 ilden sonra bu stüdyoya gelen var. Çok olar görmürüm kardeşim ama kardeşimi görmek istiyorum. Sizin nəvəniz 29'una keçen gece, gece saat 4 radələrində WhatsApp'da olup. Bir evlatsan mı sen? Bir kardeş. Bir kardeşim de var. O, kardeşi atadadır. Bəli. 14 bunundur, 16 onundur. Bəli. Sən baxa bilmədin deyə deyirsən, o böyüksün onu, o baxsın. Varsın. Yaxşı baxır mı ona? Yaxşı bax. Dost doğma kardeşin. Yuxudan qalxdınız ki, yerində yoxdur. Ev paltarında çıxıb gedib. Ev paltarında, evdən çıxıb gedibdir. İlk olaraq sizin ananızla ailə həyatı qurmuşdu, atası. Evet. Ondan sonra sizin ananız dünyasını dəyişir. Daha sonra atanız, Əli, sizin ananızla ailə həyatı qurur. Sonra elə olur ki, sizin də ananız, təəssüflə demək istəyirəm ki, dünyasını dəyişir. Əgər Qəbələdə baxanlar varsa, Nuhur Qışlaqdan bizi izləyənlər varsa, Kamilə həmən xəbər edin ki, onun bacısı, bax, belə gözəl göyçək bir bacısı var. Oturub studiyamızda və onunla görüşmək istəyər, onu görmək istəyər. We'll be right back.
Azərbaycan səhnəsinin sönməyən ulduzu. Zamanında hamını gözəlliyi ilə ekranlara kilidləyən. Nazı, qəmzəsi, ədası və cazibəsi ilə hər kəsə meydan oxuyan. Baş gicəlləndirən şöhrətdən heç bir zaman yıxılmayan sənətkar. Bir müddət əvvəl xəstəlik qapısını haqlasa da ona sinə gərməyi bacardı. İndi isə taqəti qalmadı. Daha dözüm yox deyib bizimlə sənə üst tutdu. Diqqətiniz qapıda olsun. Və ekspertlərimizi təqdim edirəm. Vəkil hüquqşünas Şəfiqə Nağıyeva, xoş gəlmişsiniz. Respublikanın əməkdar artisti Şamil Süleymanlı, xoş gəldiniz. Hüquqşünas Tağı Hüseynov. Logos Psixoloji və Nitq İnkişafı Mərkəzinin psixoloqu Ceyran Həsənli, xoş gəldiniz. Logos Psixoloji və Nitq İnkişafı Mərkəzinin uşaq psixoloqu Naibə Cəfərova, xoş gəldiniz. Və istəyərdim ki, hal-hazırda elə Logosdan söz düşmüşkən studiyamıza müraciət edən ailələr var. Onlarla birinci başlayaq və o gün biz bir neçə gün bundan öncə getdik Ümid Yeri Uşaq Evində olduq. Ümid Yeri Uşaq Evinin o binədə yerləşir hal-hazırda. Şəfqə xan, biz ora getmişdik, Hacı Surxay Məmmədli ilə bərabər getmişdik. Siz təsəvvür eləyin ki, orada atılmış uşaqları gördük biz orada. İnandırım sizi ki, birinin sağlamlığında bir problemi yoxdur. Adətən insanlar övlad dünyaya gətirdiyi zaman üstündə əsərlər, görəsən ayaq ağrıdı, baş ağrıdı, diş ağrıdı, belə ağrıdı, hansısa bir çatışmayan tərəfi oldu. Və bilmirəm, bu Allahın qismətidirmi? Allah onları elə möhkəm yaratdı. Allah onları elə dözümlü yaratdı, sağlam yaratdı ki, bilirdi ki, onlar atılacaqlar. Heç olmasa ağır vəziyyətdə olmasınlar. Bilmirəm səbəb nə idi, amma ki, həqiqətən bağrım parça-parça oldu o uşaqları orada görəndə. İnanın, düzdür, Nigar xanım onlar o qədər gözəl xidmət eləyir ki, dəstək olur, kömək olur, yedizdirir, çizdirir. Ən mən ağrıdan tərəf bilirsiniz mi nə olmuşdu? Ora bir körpə qız gətiriblər və bu körpə qız Nigar xanıma söylüyüb ki, mən gecə tək yatanda çox qorxuram. Onlar bir neçə müddət sən mənlə yatasan. Öz-öz dili ilə Nigar xanıma deyib ki, sən mənlə yat, mən qorxuram. Və Nigar xanım o bir neçə yaşına gəlib çatana qədər onunla bərabər ümid yerində yatıb və hətta gətirib evində özü ilə yatızdırıb. Və mən orada bir çarpaylar gördüm. O çarpaylar ki, onların üstündə oyuncaqlar vardı, gəlinciklər vardı. O gəlinciklər ki, uşaqlar onların saçını hər gün darayırlar, çimizdirirlər, geyindirirlər, paltarlarını ütülüyürlər o gəlinciklərin. Özləri ana qayğısı görməsələr, özləri paltarlarının anası tərəfindən ütülənməsini görməsə, sığalını görməsə belə o oyuncaqlara nəvaziş göstərirlər. Bax, siz bunu etdiniz. Siz bunu etdiniz balalarınıza. O balalara ki, onlar bizim gələcəyimiz və sabahımızdır. O balalara ki, sizə çox böyük ehtiyacları var. Və mən istəyərdim ki, elə ailələr olsun ki, o ailələr bu uşaqları özlərinə götürə bilsinlər. Bilmirəm, Şəfqə xanım, sadələşdirilsinmi deyək bu məsələləri etmək və yaxud da ki, biz burada bir dəfə müzakirə edək, uşaq götürmək nə qədər çətindir deyə, nə qədər sənədlər lazımdır, nələr lazımdır deyə. Amma çox istəyər. Eləyində də götürmək istəyən var uşaq, amma ki, çox mürəkkəb gedir uşaq evlərinə deyirlər ki, uşaq yoxdur, qadın ağlaya-ağlaya qalıb. Deyir, mən uşaq evi də düzəltmişəm, uşağın çarpayısını da qoymuşam, otağı da bəzəmişəm, amma uşaq yoxdur. Əgər ümid, o gün Kəmalə xanım dedi ki, sizə kömək eləyəcəm mən, baxaq, orada uşaq var, başqa insanlar da müraciət edir. Ümid yerində də var uşaqlar, körpələr evləri çoxdur. Götürən istəyənlər çoxdur, amma ki, sadələşdirilmiş qayda olmalıdır. Mən çox mütəəssir oldum. Mən istəyirəm, əgər mümkünsə, bəlkə bu verilişdə belə şeylər danışmaq olar, olmaz. Nigar xanımı istəyirəm, buradan alqışlayayım. O uşaq... Gəlin, həmin sujətə baxaq. Həmin sujətə birlikdə baxaq. Quzum, səndən bizim bir söhbətimiz olacaq. Sənin üçün bəzi bir məsələlər var, onların üstündə biz çalışmışıq. Və o məsələlərin həllinə çalışacaq bugün.
Bir həyəcan var mı içində? Bəli. Sənin bir anonsun var, diqqətlə izləyirik. Qısa bir anonsu var mı? Sevinci o anonsu təqdim eləyə zəhmət olmasa. Dərhal sonra isə buradayıq. Kızının dediklerini eşit edebilirsin mi? Bilirim, daşa bilirim. Bilirim, yapacağım. Xalar görmürüm kardeşim ama kardeşimi görmek istiyorum. Bir evlatsan mı sen? Bir kardeş. Kardeşin de var. O, kardeşi atadadır. Bəli. 14 bunundur, 16 onundur. Sən baxa bilmədin deyə deyirsən, o böyüksün onu, o baxsın. Yaxşı baxır mı ona? Yaxşı bax. Əgər Qəbələdə baxanlar varsa, Nuhur Qışlaqdan bizi izləyənlər varsa, Kamilə həmən xəbər edin ki, onun bacısı, bax, belə gözəl göyçək bir bacısı var, oturub studiyamızda və onunla görüşmək istəyər, onu görmək istəyər. Və... Biri var uşaq evlərinə, Şəfqə xan, atılır uşaqlar. Biri də var ki, valideynlər özləri onları elə eləyirlər ki, parçalanma düşür. Nə bilmək olar, sabah bu insanlar bir-birini tanımır. Harada rast gələ bilərlər bir-birlərinə? Ola bilər, ailə qursunlar, nə ola bilər, bir-birlərini istəsinlər. Çox pis bir vəziyyətə gətirib çıxara bilər. Mən keçən dəfə dedim burada sözümdə və məni qəribçiliyə saldılar. Həqiqətən də bu qızı nənəsi saxlayıb, xalandır xalası. Da. Bu xanım deməli başqa yerdə yaşayıb və eyni zamanda həyat yoldaşı ilə problemləri nəyə düşüb, niyə ayrılıblar, o mənə sirdir, məlum deyil. Amma ki, siz keçən dəfə gördünüz, dedi ki, o uşağa mən baxmadım, baxmaq istəmədim, qoy aparıb özü baxsın. İndi kişi apardı, uşağa baxdı, amma kişini qınadılar ki, güya kişi pul gətirmirdi və güya oturub gözləyirdi ki, bunlar pul versinlər, kişi yaşasınlar. Yox, məni o uşağın, oğlan uşağın taleyi maraqlandırır. Bu uşaq xalanın yanındadır, xalanın əlindədir. Amma o birisi uşaq, amma ana nəvazişindən məhrum olub axı, atanın yanında qalıb. Deyirəm, necə ola bilər ki, insanlarda, yaxın qohumlarda bir içində bir həyəcan, nə bilim, bax, xanım indi laf tutaq ki, eşitmirdi və yaxud danışa bilmir. Qınamıram, ha, danışa bilmirdi. Amma bu ürək var, ha, Zaur, bu ürək. Bu ürək, axı, ürəkdir qızın. Bu, oğlu da istəyir, qızı da istəyir. Sən uşağını görmək istəməliydin. Yəni, getməli də düşünürsünüz ki, ana, ardınca getməli. Bəli, sən uşağına qarşı belə etinasız qalmalı deyildin. Buyur, qızım. Şəfqə xan, qız danışmaq istəyir. Buyur, qızım. Anası, buyur, buyur. Biz bir dəfə getmişdik, Qəbələyə demək olar. Və mən həmin qafiyə getdim. Mən daim oğul var. Həmin yeri dedi, biz getdik. Və bizə dedilər ki, evdə yoxdur, gedib atası ilə. Onun üçün, mamam çox görmək istəyir. Çox deyir ki, oğlumu görmək istəyirəm, sənin də onunla görüşmək istəyirəm. Və bizə dedilər ki, yoxdur. Bu görüş sizə nə verəcək? Bax, bu görüş sizə nə verəcək? Sənə nə verəcək bu görüş? Nə gözləyirsən? Mən çox görmək istəyirəm qardaşımı, çünki çox... Axı, qardaşdır. Onunla dayaq ola bilər, onunla arxa ola bilər, o həyatda tək qalmaya bilər, güvənər qardaşına. Buyurun, Ceyran xanım, nəsə demək istəyirdiniz? Mən Ulduzla da işləmişəm, özüm də Ulduzu yaxından tanıram. Çox həssas, çox ağıllı qızdır Ulduz. Ümumiyyətlə, bir bacı və yaxud da qardaş sahibi olmaq hər bir insana məxsus olan xoşbəxtlik deyil. Yəni, hər bir insana belə bir şans verilmir. İndi ki, belə bir şansı var, mən onun atasına səslənərdim. O, əgər bu sevgini göstərsə, bu anlayışı göstərsə, o, onun özünə qayıdacaq, o bilsin. Ümumiyyətlə, valideynlər uşaqlarda nifrət yaradanda, o nifrət böyüyüb, sonra özünə qayıdır onsuz da valideyni. İstənilən sahədə, istəyir uşaq arasında, istəyir valideyn arasında. Biz dünən bilirsiniz mi, nə qədər əlaqə saxladıq sizin atanızla? Nə qədər əlaqə saxladıq? Yəni, mən...
ortada bir problem var mıydı? Yani ki ayrılığın problemi. Aslında ben xalayla da istedim ki biraz söhbət eləyək. Çünkü ben istemezdim ki bir kızcağızın ağzından bu problemler eşidilsin. Çünkü bakmayarak ki ben eminim ki ona o her şey deyilib de, her şey bilir ailede. Sadece olarak esas problem neydi? Bak aileler çok şeylerden dağılar. Öyle şeylerden dağılar ki niye bu uşağın biri burada kaldı, biri orada kaldı? Niye bu kadar ayrılık oldu? Bir ortaya düşüp bir ağbirçəklik eləyən oldu mu ki gəlin birləşin bir yerde olun diye? Bunlar körpü olarken attı getdi. Dedi ki belənçin olmaz. Atırsan ağlıyor da götür apar. Niye attı getdi? Səbəb? Ona göre ki o çok düştü ora bura. Dedi ki sen gül kimi iki tane balalarım var. Götür uçurmuşsa balalarıma bak. Uşaqlara bakmırdı sözün açısına. Siz niye o oğlan uşağının arkasınca getmediniz? İndiyənə kadar niye getmediniz? Üstündən 14 il keçdi. Bir ana balasını 14 il görmedi. Bir bacı kardeşini 14 il görmedi. Onun qəbələdə bibisi var. Biz istedik ki, o əlaqə yarada, gidip bir şekilde onu görək. Ama buna eləcəsinə demişler ki, uşağa ki, sən anan yoxdur, ölüb. Oğlana mı demişler? Bəli, uşağı helensine büyütmüşler ki, sən anan yoxdur. Mənim, mən özüm qəbələdənəm, ama göçədə yaşayıram. Bax, bu xanım ona ailə qurduğu gün, ərə getdiyi vaxtdan, o qapını bir döymüşsünüz mü? Onun ata evinə getmişsiniz mi? Bu elə şey olar. Bəs yeri bilirdiniz, niyə getmədiniz? Bizə baxmadılar, biz qəbələyə tez-tez gətirirdi. Oran məktəbə qoyurdu, birbisiyle gəlirdi, uşaq gedirdi. Mənim orada qohum əqrəbələrim çoxdur. Uşağı beləncə öyrətmişdik ki, sənin... Xüsusilə sizin əgər orada qohum əqrəbələriniz varsa... Baxın, xüsusilə, baxın, dinleyin məni. Deyən, uşağı anasını ölmüş... Bu qız qadın ərə getmişdi ikinci dəfə. Bəli. Keçən dəfə siz dediniz ki, o ailə qurmuşdu. Ailəsi? Yox, yox, birinci ailəsidir, elə bir ailəsidir. Elə birinci ailəsi olur. Bəs onda Bakıda kimin yanında yaşayır, kim ona qulluq eləyir? O kulluk kardeşimin yanındaydı. Neçen kardeşim, yıl kardeşimin yanında kardeşimin yaşıyor? Yanında ha olmasa imkan yok. 5-6 yıl oldu kardeşim yüreğinden. Bəs 5-6 ildən qabaq kimin yanında yaşayır? Kardeşimin yüreğinden. Hanım 14 il vaxt geçir. 14 il. Xahiş eləyirəm. Bu 14 ilin 5 ilin kardeşimin yanında yaşayır. Başka illeri kimin yanında yaşayır? Axı bu insan işləmir. Bu insan pul kazanmır. Bu neylə dolanırdı? Neylə kiraya haqqı verirdi? Necə yaşayırdı? Ona benim kardeşim bakıp büyük kardeşim. O biri kardeşlerim Rusya'daydı. Es gelmeler, sildim bir döldüm bir. Benim büyük kardeşim. Ele bizim özümüzde de büyük kardeşimiz dayak olur. Çok çası bağlıydı. Bizim büyük kardeşimizin ünlerine biz mesela böyle büyümüşü, böyle hasta çıkmışı. Çok sağ olsun. Ben ona minnet. Ama indi yüreğinden ameliyat olduğuna göre Şefkat Hanım. Bir de gedin ya. Ameliyat olduğuna göre bakabilir. Bir saniye gözlüğün Şamlı ben buyurun. Kurbanım sana. Keçmişte ne olup kaldı keçmişte. Bəli. Bugün bizim elimizde böyle bir dünya gözeli uşaq var. Çok melek. Heç kimin ne ananın ayağını verir, ne kardeşini de görmek istiyor. Gelin bəli. Ona kömək ola. Ne olup Allah Teala özü bilecek. Bəli. Kuzum. Kuzum. Arzucan, Arzucan. Ayzar, bir kəlmə. Keçmişdəkilər deyir ki, o yaralar sağalmır, yaxın qohumların vurduğu yaralar sağalmır. Çünki onlar hardan zərbə vurmağı yaxşı bilirlər. O keçmişdəkilərin təzadları bugün özünü göstərir, Şamil müəllim. Necə olur ki, ola bilərmi ki, ata gəlib qızı ilə maraqlanmasın? Maraqlanmayıb, Şəfqət Ola bilər, niyə ki, niyə? Maraqlanmayıb. Ata eğer o ağını saxlayırsa, qızla niyə maraqlanmır ki? Arzu, arzu, arzu danışmaq istəyir, Zahar. Sənin anan yox, ev öldü. Aydındır, Zahar, gör nə deyir. Qurban olum sənə. Ulduzcan. Bax, bütün bu danışılanların hamısını qoyuruq. Burada bir uşaq psixologumuz var, amma susub oturub niyəsə bilmirəm. Kənardan izləməyi seyredirmi, yoxsa? Hə? Nə söyləyəcəksiniz, bir münasibətiniz var mı? İstəyərdim görüşəm arzu ilə, gəlsin Logosa. Yəni, tanış olaq. Logosa gəlib də arzu ki? Bir müddət gəldilər, arzu ilə mən işlədim biraz. Sonra davam elədilər anası ilə konsultasiyaları. Baxdım ki, mən arzunun əslində psixoloji vəziyyəti maşallah. Çox yaxşıdır, çox yaxşıdır. Arzu ilə, gəl yanıma hələ. Arzu deyirəm sənə hər zaman. Ulduzcan. Gözəlim mənim. Çox müstəsən sən məni. Al mikrofonu falanla. Bəli. Lap çox. Niyə səbəbini söylə görün, Müzavir əmini niyə çox istəyərsən? Çünki siz mənə kömək elədiniz mamama. Kömək eləməsəydim, çox istəməyəcəydim mi? İstəyərdim. Onda niyə çox istəyəcəydim?
Çünki siz çox adamlara kömək edirsiniz. Canım, bax. Atayla uzun müddət görüşmədim. Demək olar ki, atanı ümumiyyətlə görməmsən. Heç vaxt. Bir zəh vuranda niyə telefonumuzu açmadı səncə? Gəlmək istəmirmi sənin yanına, yoxsa necə? Mən bir dəfə verim, mənim telefonum yoxdur əslində. Heç olmasın. Telefona baş ağrısı. Yox. Telefon nəyə lazımdır ki? Valla baş beynim gedir mənim də telefonla. Ən sadə bir telefon daha yaxşıdır, amma bir vəz də böyüyünə mən söz verirəm. Bax, sən inşallah universitetə gir. Zaur əmi sənin üçün nə qalıb artıq? Bir 4-5 il qalıb da universitetə girməyinə. İnşallah universitetə gir. Zaur əmi sənə bir qəşəng telefon da alacaq. Bax, ona qədər alma ha telefon. Yox, istəmirəm. İstəmə, hə? Olmaz, olmaz telefon. Bax, gördünmü, dünən burada bir telefonu olan qız var idi. O telefon məsələsindən sonra haralara getdi çıxdı. Hələ heç Zaur əmi onu axtarıb tapa bilmir ki, o haradadır görəsən. Ona görə də bu telefonları qoyuruq bir kənara, dərsinə fikir verirsən, oxumağına fikir verirsən. Bu qapı bugünə qədər çox insanların üzünə açılıbdır. Səncə bu qapı bugün sənin üçün açılacaqmı yoxsa? Dediklərini eşidə bilirsən mi? Bilirəm, daşa bilirəm. Bilirəm, yavaş, yavaş, yavaş. Yox, onlar görmürəm qardaşım, amma qardaşımı görmək istəyərəm. Bir övladsan mı sən? Bir qardaş. Qardaş bir qardaşın bəzi. Da var. O, qardaşı atadadır. Bəli. 14 bunundur, 16 onundur. Bəli. Sən baxa bilmədin deyə deyirsən, o böyüksün onu, o baxsın. Varsın. Yaxşı baxır mı ona? Yaxşı bax. Əgər Qəbələdə baxanlar varsa, Nuhur Qışlaqdan bizi izləyənlər varsa, Kamilə həmən xəbər edin ki, onun bacısı, bax, belə gözəl göyçək bir bacısı var, oturub studiyamızda və onunla görüşmək istəyər, onu görmək istəyər. Biz istəyərdim ki, başqa bir məqamlara biz nəzərimizi yetirək. Bugün ulduzumuz olduğunda, ulduzumuzun yaşadığı həyat həqiqətən də çox çətin bir həyat oldu. Nə tam atanın yanında böyüyə bildi, nə tam ananın yanında böyüyə bildi və həqiqətən də belə gördüyünüz gözəl göyçək, idraklı, müdrik bir qızın böyüməsinə səbəbkar bu xanımdır. Onu biz dana bilmərik. Bəli, xalası. Onu xalası böyütdü, əziyyətini çəkdi. Və onu belə ağıllı, düşüncəli, tərbiyəli böyütdü. Mən sizə buna görə təşəkkürümü bildirirəm. Biz əlaqə saxladıq. Qəbələ ilə əlaqə saxladıq. Bizim üçün çox çətin cavablar, düyünü açılmayan məqamlar oldu. Hansı ki, onların qarşısında aciz qaldıq. Aciz qaldıq. Amma son nöqtəyə qədər əməkdaşlarımız çalışdı. Çalışdı. Amma hal-hazırda istəyirəm ki, sizə bir ailə haqqında da danışam. Bu, Müsahibov Əlövsət Məhəmmədoğludur. Yenə də ailəsinə dönük çıxan, ailəsinə etinasız yanaşan, yeri-yurdu bəlli olsa da doğmalarına qarşı ögeyləşən bir Əlövsətdən söhbət gedir. Bizə Rusiyadan bunu göndərdilər, bu şəkli. Və göndərdilər ki, Əlövsət burada tüfeyli həyat yaşayır.
Əlövsət Azərbaycandan gedəndə digər Azərbaycandan gedən və əlim bala batacaq düşüncəsi ilə vətənini tərk edən insanlar sırasındaydı. Getdi, bir rus qadınla ailə həyatı qurdu və xoşbəxt olacağını düşündü. Hətta bu rus xanımdan bir övladı da olsun, olsun, olsun. Sevgi azaddır, sevgi sərhəd tanımaz. Əgər bir insan xoşbəxtliyini həqiqətən də hansısa bir millətdə də deyək ki, üzdən İraqlardan savayı tapacaqsa, nə gözəl, nə gözəl. Amma övlad böyüyəndən sonra həyat yoldaşı Əlövsəti küçəyə atdı. Bir çox, yenə bu ifadəni söyləmək istəyirəm, əlim bala batacaq deyib vətənini tərk edib gedən insanlar kimi çölə atdı. Atılmışların sırasına düşdü. Gedəndə xoşbəxt olacaq düşüncəsi ilə gedənlərin sırasındaydı və uzun illərdən sonra atılmışların sırasına düşdü. Əlövsəti oradan bizə həmvətənlərimiz o görüntünü göndərdi. Söylədi ki, artıq tüfeyli həyat yaşayır. Hətta sərxoş bir həyat yaşayır. Qohumlarını bilsəniz, görsəniz, söyləyin ki, onların qardaşı burada bu vəziyyətdədir. Və biz araşdırdıq. Deməli, Əlövsətin sənədləri qaydasında deyil. Həmyerlimiz gənc yaşlarından Rusiyaya işləmək üçün üst tutub. Bu vaxtdan da doğmaları ilə əlaqələri kəsilib. Hətta anasının dəfn mərasimində belə iştirak eləməyib. Baxın. Və 6 qardaşın son 5-iydi. Və qardaşlarından Rasim var. Ailəsi ilə bərabər Türkiyədə yaşayır. Digər qardaşı Rafiq Dağıstanda yaşayır. Bu barədə biz araşdırdıq. Əməkdaşlarımızı araşdırdı. Tərənə xanım xüsusilə bu məsələni araşdırdı və Əlövsətin xalası qızı Məryam Quliyevanı tapdıq qohumlarından. Və o söylədi ki, bizdən elə bir üz döndərib ki, biz heç bir zaman, belə mi söylədi, qəbul etmərik mi söylədi? Aha, yəni o qədər bağları qırıb ki, doğmalar üçün tamamilə yadlaşıb bu insan. Düşünün, tamamilə yadlaşıb. Hə, gəlsə nə xeyri var deyə düşünürlər. Doğma anasını bu itirib axtarmayıb. Bəyəm o qazandığı pul, o qazandığı vardır. Nə qazandı ki? Heç nə. Anadan üstə əvvəl şirinikib, əvvəl onu həyat çəkib, gör, bu nəsə qazanmaq istəyib. Amma anasını gör, axtarmayıb, onu böyüdüb, boya başa çatan bir insanı və siz qeyd elədiniz ki, Zahur, o ölüb onun dəfn mərasimində də iştirak eləməyib. Bu insan vaxt heç kimə lazım deyil. Heç o bilmir ki, anası sağdır ya ölüb. Heç kimə lazım deyil. Siz düşünün ki, adam küçə həyatı yaşayır artıq, tüfeyli bir həyat yaşayır və buradan o Rusiyada yaşayan həmyerlimizə söyləmək istəyirəm ki, siz sağ olun ki, bunu etdiniz, biz də əlimizdən gələn etdik, amma ailədə ortada elə bir soyuqluq var ki, onun bura gəlişi belə bu ailədə heç nəyi dəyişməyəcək düşüncəsi var. Niyə gəlsin? Baxın, buradan gedənlər üçün ibrətdir bəsinə qalsa. Yəni, əlim bala batacaq. İnanın, 1000 adamdan biri, bəlkə də 10.000 adamdan biri bir balaca barmağı bala bata bilər. Hamısının günü aqibəti budur. Ailəsini atıb gedənlərdən söhbət gedir. Normal öz ailəsini götürüb gedənlərdən söhbət gedir. Və indi qapının arxasında da bir insan var. Ulduz həmən qapıya baxır. Ulduz, elə arzulayardım ki, səni bugün sevindirəm. Elə arzulayırdım ki, həftənin yekununu səni sevindirmək duyğusu ilə yekunlaşdırıb, nöqtəni qoyub, proqramı yekunlaşdırıb, bir də həftənin bazar ertəsi dönmək istəyirdim. İstəyirdim, arzulayırdım, çox arzulayırdım. Hətta indi də arzulayıram. Sadəcə olaraq bir qorxum var içində. Səncə nədən qorxaram? Sən ağıllı qızsan, sən bilərsən. Qardaşın gələrsə, buraxarsan mı getsin? Mikrofona danışaq. Yox. Heç vaxt. Yox. Səni aparmaq istəsə gedərsən mi? Mənlə qalar burada. Sənlə qalar? Bəli. Qulluq eləməyə bacararsan mı bir qardaşa? Bəli, niyə eləmə? Nə edərsən? Nə istəsə?
Məsələn, nələr eləyərsən? Qulluğunda durmaq deyəndə insanın ağlına nələr gələr, sənin ağlına nələr gəlir? Məsələn? Məsələn? Çay istəsə çayım verərəm. Yemək istəsə mama... Sonra? Digər mikrofonu al. Hə, hə? Hər şey eləyərəm. Hər şey eləyərsən. Paltarların yuyarsan mı? Bacarırsan mı? Bəli. Yemək pişirmək bacarırsan mı? Biraz. Biraz. Az bir. Ha? Aşbazın qızı yemək pişirməz mi? Bilmirəm. Hə? Hər şey bilirəm. Hər şeyi öyrətdin mi ona? Mən. Bacarır mı pişirmək? Birazca. Birazca, amma biraz. Uşaqdır. Uşaqdır. Ayırma, biraz. Çox ayırma dərslərindən. Mən. Və Şamil əmi gör necə dayanıb baxır sənə, bax. Quzum, sən niyə belə öskürürsən? Məni narahat elədi artıq. Soyuqlamısan mı? Qalın geyinəyini, belə köynəklə mi gəldin sən? Bir, bax, öskürəyim məni narahat eləyir bir-iki gündür. Artıq sən belə öskürürsən, mən çox narahatam sənə görə. Bəlkə bir həkimə yoxlatdıraq səni. Hə? Təzə malicə gətmişəm. Nədir malicə? Nədən alırsan malicəni? Qulağımdan. Qulağım ağrırdı, ona malicə gətdik. Sənin qulağına mən quzu kəsim. Hə, və indi istəyirəm ki, bizim studiyada olan bir-iki ailə var. O ailə ilə bir balaca söhbət eləyək, qızım. Sən atanı necə təsəvvür eləyirsən, mənə söyləyə bilərsən mi? Necə bir insan olar? Maraqlıdır mənə. Təxmin eləyəm mənəm. Hə? Təxmin eləyəm mənəm. Yox, xasiyyətcə necə olar səncə? Yaxşı olar. Yaxşı olar. Səncə, yaxşı olar deyəndə nə nəzərdə tutursan, nələr var o yaxşı olarının içində? Danışaq, söhbət eləyək, mən səni işitmək istəyirəm. Danışan olub ümumiyyətlə. Necə təsvir eləyiblər? Atanı sənə necə təsvir eləyiblər? Heç görmədiyim bir atanı sənə necə təsvir eləyiblər? Atamı təsvir eləmiyiblər demək olar. Eləmiyiblər. Amma qardaşımı olar. Qardaşın olar. Səncə necədir? Hündür boydu, yoxsa köktü, arıqdı, necədir səncə? Bir dəfə şəklin göstəriblər demək olar. Aha. Yəni görmüşəm. Onu çoxdan mı gördün, yoxsa? Çoxdan olar. Lap çoxdan. Bəs indi necə təsəvvür edirsən? İndi də yəqin ki, olar. Necə olar? Hündür boy. Hündür boy. Sonra? Mənim halim yaman, dərdim böyük. Ana da öz balasını artıq 14 ildir görmür. Ata qızını 14 ildir görmür. Bacı qardaşını 14 ildir görmür. Bu soyuqluğu kim yaradır? Niyə ata haqqında təsəvvür eləmirlər? Atan sənin belə idi, atan necə görkəmdə idi, ya uşaq necə idi? Təəssüflər olsun, elə gözəl, buyurun. Soyuqluq yaradırlar belə. Anaya paltar lazım olsa butikdən almağa. Desələr, yoxdur, bir ay oran az qala yağır eləyər, belə əl çəkməz. Amma siz gedmişsiniz, deyirlər, uşaq burada yoxdur, atasından gedib, çıxıb qayıdıb gəlmişsiniz. Gözləyəriz axşama kimi, gecəyə kimi, səhər bir də gedərik. Amma mən istəməzdim ki, bu qədər ittiham olsun körpənin qarşısında. Zahar bəy, həqiqətdir, niyə həqiqətdir? Yox, yox, mən bizim qızımızın yanında anasını bu qədər ittiham eləməyinizi istəməzdim. Yəni ki, uşaq hatta o danışa bilmədiyinə görə mikrofon belə. Zahar, düz, mən sənlə razıyam. Bugün bayram günüdür. Eləməyin, Zaharcan. Bilirsən, mən... Ay qız, bir dəqiqə deyəm. İstəmirik, günahlara geçsək Şəfqə xanım, düppədüz deyil. Amma bugün eləməyim bunu, nə olar? Mən istəyirəm ki, bu uşaq atasını da tanısın. Allahdan bu, ağzım da orucdur. Mən, bilirsiniz, kövrəyəm, niyə görə? Olar zavr, mən istəyirəm bacıma bir söz deyim. İrkuş, bugün papağın rəhmətə gedən gündür, amma biz ikimiz bir yerdə möhkəm olduq. Qalxdıq yaxşı adamların hesabına durduq ayaqışda. Bax, belə yaxşı adamlar olmalıdır, Zahur. Hamımız əl-ələ tutub, hərə özgə bildiyi qədər. İttihamı qoyaq qırağa, çox bir şey olur. Mən bugün ittiham işləmək istəməzdim. Və bugün qardaş gəlməlidir bura. Bugün atası da gəlsə, biz onu qucaqlayacaq, yaxşı sözlər deyəcək. Bəlkə siz müraciət eləyəsiniz, bəlkə ürəyi yumuşaldı. Sən ürəyin yumuşaldısa, biz səni sevəcəyik. Yumuşalmasa bil, Allah yumuşaldacaq. Çünki uşaq
Kız uşağı seni çağırır, bu senin kesin. 14 il aile birbirini görmür. Ne ana uşağını, ne ata kızını, ne birbirlerini hiçbir zaman görmediler. Çok garibe bir talihdir. Ama ben istedim ki burada bir aile var. Senin adın neydi? Mehmet Rıza. Mehmet Rıza'nın nitkinde bir kusuru var. Logos'a müracaat etmek için bizim logosumuza gelecek Ceren Hanım. Logos'a kabul edersiniz mi? Gelsin. Elbette. Nece oldu? Biraz danışın etraflı oğlunuz hakkında. Akşamınız hayır. Akşamınız hayır olsun. Bu 5. sınıfta bunu ürek keçmesi tuttu. Sudurga deyirler. Aha, epilepsik tutmaları. Aha. Tuttu. Ondan sonra bir 18 yaşına çatanda onu askerliğe çağırdılar. Onu oradan çağırmadılar da hocam. Aha. Oldu. Yani epileptik tutmalara göre götürmediler askerliğe. Aha, geriye geldi. Ondan sonra gelenden sonra... Nitkindeki kusur her zaman mı var idi? Bir ilden kabak olup. Mayın 17'si bunun dili tutulur. Ne üstü? Ne? Heyecan geçirdim. Heyecan. İğnelerin təsirindən. Bir iğnenin təsirindən. Həkim yazmıştı. Aha. Yok, biz bunu araştırmadan biz deyə bilmərik ki bu iğnenin mi təsiri... Ümumiyyətlə iğnenin təsirindən dil tutulması ola bilər mi? Belə bir şey var mı? Mən belə fikirləşirəm ki yox, ondan olmaz yəqin ki. Sadəcə onun daxilində ola bilsin ki psixoloji... Davrenisi qalxmışdı. Aha, bir saniye gözlüyün, həkim danışsın. Psixoloji ola bilsin ki uşaq stres keçirdi. Yəni ola bilər ki onun daxilində qorxular var. Yəni bundan da onun nitqinə fəsad törənə bilər. Aha. Yəni biz tam deyə bilmərik ki biz o... Logos'da maşallah olsun bizim ulduzumuzun anasının dilini açdınız orada. Evet. Yani düşünürsünüz ki bunu etmək mümkün olmaz mı? Bunu müstəqilliyin. Sizden çok çok rica edirəm. Buradan Terane Hanım'a da ateşli salamlarımı göndərim ve xahiş edirəm ki bu adımı atasınız. Bu aileye desteğimiz olsun. Çok teşekkür ederim. Sizin ise evladınızın gözüyle bağlıydı. Ha, çəplik vardı orada. Şamanız xeyir olsun. Gözüm de çəplikdi. 4 ilde. Elə bir 4 yaşında olur. Aha. 4 yaşında. Və mənə ən çox təsir edən nə oldu? Bu ailəni biz araşdırdıq. Araşdırandan sonra bilirsiniz ki bizə WhatsApp-a gəlir və biz onu araşdırırıq. Araşdıranda orada məni çox təsirləndirən bir məqam oldu. Uşaq məktəbdən uzaq düşür. Gözlərində olan çəpliyə görə və hər dəfə ona söyləyirlər ki, sənin gözlərin niyə belədir? O da ondan mütəəssir olur, çox pis olur, stres keçirdir və özünə qapanır və məktəbə getmək istəmir. Amma daha bil ki, bundan sonra sənin Xəlil əmin var Respublika Diagnostika Mərkəzində. Qalx ayağa qoy səni görsünlər. Daha sənə kimsə söyləməyəcək ki, sənin gözlərin niyə belədir. Yaxşımı? İnşallah, inşallah Allahın köməkliyinə. Bu dəfə Azərbaycanda turizmin inkişafından danışacağıq. Tətilini vətəndə və onun hüdudlarından kənarda keçirməyi planlaşdıranlar. Yaxın əyləşin. Sizi maraqlandıran bütün sualları bu sahənin peşəkarları cavablandıracaq. Ölkəmizdə istirahət etməyin, xaricdəkindən qat-qat baha başa gəldiyini deyənlər, yerli xidmət və qiymətdən məmnun qalanlar və narazı olanlar, hamı ekran başına, harda istirahət edəcəyinizə bizimlə sənə baxandan sonra qərar verin. Hoş geldiniz. Buyurun eyleşin. Dikkatin kapıda olsun. Senin için 28 ilden sonra bu stüdyoya gelen var. Dost olma kardeşin.
İlk olarak sizin ananızla aile hayatı qurmuşdu, atası. Evet. Ondan sonra sizin ananız dünyasını değişir. Daha sonra atanız, Ali, sizin ananızla aile hayatı qurur. Sonra el olur ki, sizin de ananız, təəssüflə demək istəyirəm ki, dünyasını değişir. Ali, biz dünən bir görüşün şahidi olduq burada. 28 ildən sonra Ali ilə Namiq bir-birinə sarıldı burada. Və dünən evlərinə getdilər. Birazdan onu da göstərəcəyik. Necədir vəziyyət? Necə qardaşdı? Nətər qardaşlıq elədilər sənə bir gün içərisində? Yaxşı, əla. Orada mı qaldın? Bəli. Necə idi? Ailə üzvlərlə tanış oldun mu? Bəli. Mən də birinci tamaşaçıları salamlayıram. Sizi salamlayıram, ekspertləri də salamlayıram. Çox gözəl. Nə səliqəli geyinmisən bu gün belə? Qardaşın mı geyindirdi səni? Bəli. Sağ olsun, qonşularım, qohumlarım sağ olsun, dəyərlidir. Tapdın qohumların hamısını. Namiq, çox sağ olun. Dünənki cəsarətinizə görə, dünənki gəlişinizə görə, dünənki burada bu abuhavanı Əliyə yaşatdığınıza görə, onu kimsəsiz, sahibsiz buraxmadığınıza görə, baxın, bir ögey qardaş olsalar da, amma ata birdilər. Amma yenə də o 28 ildən sonra gəldi və qardaşına sahib çıxdı burada. Və bugün studiyamızda indi görüntülərimiz var. Evə necə getmişsiniz, orada necə qarşılayıblar, hamısı var. Təqdim eləyəcəyik studiyamızda Azərbaycanın dəyərli sənətkarı Kəmalə xanım, Respublikamızın əməkdar artisti Kəmalə xanım Rəhimli var. Xoş gəlmişsiniz Kəmalə xanım. Əvvəla hamınızı salamlayıram. Bütün Azərbaycan xalqını, bütün ATV rəhbərlikdən tutmuş işçilərinə qədər çox sağ olun, hamınızı salamlayıram və Ramazan ayı münasibəti ilə hamını təbrik edirəm. Çox sağ olun, çox sağ olun Kəmalə xanım. Kəmalə xanım, bir ara səhhətiniz pisləşmişdi, sonra biraz düzəldiniz, sonra oğlunuza toy etdiniz. Şükürlər olsun, gəlin gətirdiniz və indi də deyəsən problemləriniz var. Bəli, əzizim Zaur, yəni ki, mən artıq mənim sənət yoldaşlarım da bilir, bütün əhatəm bilir ki, mən 20 ildən çoxdur ki, şəkər xəstəliyi və qan təzyiqindən əziyyət çəkirəm. Qabaq Zaur toylara gedirdim, açığı. Özümü maliyyələşdirirdim, müalicələrimi edirdim, dərmanlarımı alırdım. İndi artıq bir 7 ilə yaxındır mən toya gedə bilmirəm, yəni gedə bilmirəm. Görməməyinizdən dolayı. Həm görməməzliyimdən, həm bu xəstəlik getdikcə axı bütün orqanları sıradan çıxardır. Düzdür, mən səhiyyəyə minnətdarlığımı bildirirəm Azərbaycan səhiyyəsinə, həkimlərimizə öz təşəkkürümü bildirirəm. Sonra sizin işçilərimiz mənə maraqlandırdı 14-cü ildə. Sizin təşəbbüsünüz ilə mən yenidən Neftçilər Xəstəxanasına göndərildim. Yəni sizin əməkdaşlarınızın sayəsində. Leyla xanım, sağ olsun. Sağ olsunlar. Mən buradan öz təşəkkürümü, sonsuz təşəkkürümü Leyla xanım Seyidbəyevə bildirirəm. Çünki yenə sağ olsun dövlətimiz ki, belə bir gözəl xanımı o cür xəstəxananın direktoru təyin edirlər. Gözəl qəlbli insandı. Çox gözəl məni yenidən müalicə elədi. Hətta ikinci dəfə də getdim mənə. Mənim əmmi də onlar həyata qaytardılar. Ürəyində 5 stent qoyulasıydı və Leyla xanım onu anında həll elədilər. Sağ olsunlar. Həqiqətən də mən sonsuz təşəkkürümü bildirirəm. Çox sağ olsunlar. Var olsun bizim gözəl həkimlərimiz. Bundan əlavə mən çox həkimlərə, Nərgiz klinikası deyirsiniz. Orada məni Məlahət xanım da qaraciyərim müalicə elətdirib. Yəni, çox eksperimental bir xəstəxanasıdır. İndi nədir problem? İndi nədir? Gözlərinizlə bağlıdır. Mən düzdür 14-cü ildə məni biraz paralicdə vurmuşdu. O paralicdən sonra mənim gözümdə çox artıb. Düzdür, mən uşaqlıqdan görməm zəif idi. Yəni, yazı taxtasını görə bilmirdim. Yəni, çox zəif idi də məndə. Bu, getdikcə şəkər olandan sonra daha da problemlərim artdı. Paralicdən sonra daha da bu məndə gücləndi. Yəni, bir gözüm... Bir sənətkarı oturub onun sənəti ilə və keçmişi ilə bağlı dinləmək istəyəcəyin bir halda bugün özünün yaşadıqlarını, real həyatını.
real hayatını, real hayatını paylaşması həqiqətən də insanda məni tamam uşaqlığıma, siz danışırsınız mən uşaqlığıma gedirəm. Siz danışırsınız sizin o uzun telləriniz, saçlarınız və o gözəl cürəklə oxumaqlarınız, hansı ki Rəhlə xanımın ifası ilə o ifalarınız yadıma gəlir, düşür gözümün qarşısına gəlir. Bir xanım xatın ədanız, geyiminiz, səhnə duruşunuz hamısı gəlir. Siz danışırsınız, inanın ki mənim fikrim ancaq ordadır. Beynim ordadır ancaq. Mən sanki o Kəmalə xanımı gözümün önünə gətirib və bugün nə eşitdiklərimin fərqinə varmaq istəyirəm. İndi ola bilər də, həyatda hər kəsin bir qisməti var, mənim də qismətim budur. Artıq mən səhiyyə işçilərinə, həkimlərimizə müraciət etməyə üzüm gəlmir. Nə qədər deyim ki, mən buram ağrıyır, oram ağrıyır, buram ağrıyır, utanıram. Valla indi gözümlə sağ olsun yenə siz, mən sizə dedim ki, biz Zaur, görürəm ki, Xəlil Həkim bütün xəstələrin gözlərini, yəni gözü zəif olanların gözlərini açır. Mən sizə müraciət etdim. Baş üstə. Zaur müraciət elədim. Əmr eləyin siz. Zaur, sənə öz təşəkkürümü bildirirəm, sonsuz təşəkkürümü. Mənim can. Mənə deyirlər, Zaur səni yaman çox istəyir. Niyə də çox istəməyim ki? Siz bizə bu qədər xidmət eləmişsiniz. Siz mədəniyyətimizə bu qədər xidmət eləmişsiniz. Sizin ifalarınızdan bu qədər zövq almışıq, dinləmişik. Çox sağ olun. Və biz bunlarla böyümüşük. Nə? Elə baxma gözlərinə gözləyər, başqa mahnılar. Mən onlarla belə özümdə güvən hiss eləyirdim o vaxtlar. Məktəbdə oxuyanda çalışırdım, oxuyurdum. Kəmalə xanım yaxşı olar hər şey. Yox, kövrənmirəm. Kövrənmək olmaz. Sizin kimi mənim dəyərli Azərbaycan oğullarının sayəsində mən niyə kövrəlməliyəm? Çox sağ olsun. Yenə də həkimlərimizə, siz sağ olun. Azərbaycanımızın səhiyyəsinə öz minnətdarıq. Biz birazdan Xəlil Həkimdən telefon bağlantısı eləyərik. Siz həmən əlaqə eləyin, yaxşımı? Əlaqə yaratmağa çalışacaq, amma ki, o ki, əlaqə saxladıq-saxlamadıq, 100% bilin ki, bu məsələ həll olunubdur. Yetər ki, məsələnin çözümü olsun, inşallah. İnşallah. Və uzun. Birazdan sizin sujetinizi də təqdim eləyəcəm. Görüm, evdə necə qarşılamışsınız əlini. Və birazdan da xəbərlərimiz olacaq. Qarşıda dünyada və Azərbaycanda baş verən ən son yenilikləri izləyəcəyik. Al-hazırda isə gözü qapıdan umanların gözü qapıda olsun. Belə deyim. Biz hazırda Namiq bəyin Xırdalandakı evindəyik. Bax, bu ailə cəmi bu bir otaqda yaşayır. Bu darısqal otaqda yaşayan insanların ürəyi o qədər genişdir, təsəvvür belə eləməzsiniz. Elə başlayaq, bax, bu ailənin xanımından. Neçə qaynınız var idi? İki qaynım, bir baldızım var. İni biri də artdı. Üç qaynım, bir baldızım oldu. Bütün qohumlarımız zəhv olub. Nə deyirlər? Sevinirlər, həqiqətən sevindirlər ki, çox sağ olsun, Allah razı olsun, bizimlə verilişinə təşəkkür edirlər ki, yəni bizi qovuşdurdu. Ələmidən xoşun gəldi? İstəyirsən gəlsin, sizə geçsin? Hə. İndi onu da o biri əmlər kimi çox istəyəsən? Hə. Üç qardaşıq, bir bacıyıq. Hər bir şeylə həyatdan ona qurban, belə canımdan belə qurbandı, qardaşımdır, canım ciyərimdir, gözümün işıq. Sən ilk dəfə idi ki, Doğumovun evinə girdin. Sağ olsun, ATV kanalımın rəhbərliyini, bizimlə verilişi
yaradı həyatına öz təşəkkümü bildirirəm kollektivinə. Sağ olsun ki, doğmalar bizə qovuşdurdu. İnşallah, mən heç vaxt qardaşımı, qardaşın uşağınızı heç vaxt bırakmayacağım. Onlar öz doğmasını o ürək genişliyinə qəbul edilər. Demək ki, söhbət nə yerdə, nə genişlikdə, nə məkanda deyil, söhbət ürəkdədir. Və Əli 28 ildən sonra elə düşünürəm ki, xoşbəxtliyini tapdı. Ona görə ki, doğmalarını tapdı, əsil doğmalarını tapdı. Gözün aydın, Əli. Sağ ol. İndi gələnimiz var. Bu gələnimiz studiyamızda bugün çox gözü yolda olan insanlar var. Hətta iradə ilə də bağlı onu söyləyim ki, məlumatlarınız olsa bizdən həmin əlaqə saxlayın. Bu gələn bugün görəsən kim üçün bu qapını açacaq? Diqqətimiz qapıda olsun. Kimi gəldi, izləyən kimi gəldi. Əyləşin Ceyran xanım, xoş gəldiniz. Dəyərli sənətkar, gözəl insan. Xoş gəldiniz Ceyran xanım. Çox sağ olun, xoş gününüz olsun. Kəmalə xanım bir uşaq anasını görən kimi kövrəldi. Mənim evlatlarımdır da hamısı. Hamısı mənim evlatlarımdır. Kəmalə ümumiyyətlə mənim ən çox istədiyim müğənnilərdən biridir, ən çox istədiyim müğənnilərdən. Allah kömək olsun. Yaxşı olar Allah. Nə yaxşı gəldiniz ona bir təsəlli olaraq, onun yanında olmaq üçün. Eşidən kimi həmin dəqiqə Ceyran xanım gəldi, Kəmalə xanım. Çox sağ olun Ceyran xanım gəldi. Siz özünüz necəsiniz, hər şey yaxşıdır mı? Hər şey qaydasındadır mı? Mikrofona zəhmət olun. Şükür Allaha. Ayaq üstə gəlcədəm, şükür Allaha. Buna da minik. Bayaqdan Kəmalə xanım, Kəmalə xanım nə istər keçirdiniz Ceyran xanım gələndə? Mikrofonu alın zəhmət olmasa. Mən hiç gözləməzdim Ceyran xanımı əziyyət verib gəlibdir Ceyran xanımı. Allah ona can sağlığı versin. Əlbəttə Ceyran xanım uzun illər artıq. Xoşbəxtliyim mənim bir də bir günüm olub. Mən Ceyran xanım salam mələkim. Mən Ceyran xanımla uzun illər deməli onun Lalə Qızlar ansamblı filmində bir ay bir yerdə olmuşum. Və mən bilirəm ki, Ceyran xanım bunların adını qoyub Lalə Qızlar ansamblı, amma səhv qoyulub bu ad. Bu Ceyran xanım bu qızlarının hamısını bir analıq örgədib. Bax, göstər gözləri doldu. Mən bilirəm ki, o bu qızların hamısını Ceyran xanım qışqırıb üstlərinə ki, gəlməyin, bir ordu gələrdi bura. Bəli. Onlarda bir böyük ailə var, çox qəribədir. Bunların bir qəribə bir qardaşlıq, bir bəlkə də parolları var. Niyə Ceyran Qızlar ansamblı qoymadınız ki zamanında, hə? Ceyran xanım, mikrofonu alın zəhmət olmasın. Var Kəmal xanım, sizin də yanınızda mikrofon var. Şərfə yol vermişəm. Doğrudan da. Kəşkə Ceyran qızlara. Çünki hamısı Ceyran kimi qızlarıdır. Bir qastrol səfərlərində adını çəkməyəcəm. Bir respublikada stadionda bir veriliş, bilməli, mahnı bayramı keçirdi. Azərbaycandan Lalə Qızlar ansambl getmişdi. Oradan elan elədilər ki, Rusca ki, İssolnışlı Baku, ansambl Cevuşuq Lalə, Rukovadirli Ceyran, İyo Ceyran çiki. Ceyran və Ceyran qızları. Onda peşman oldum ki, niyə Lalə qoymuşam, elə gələk Ceyran çiki qoymuşam. Ceyran xan, bayaq orada qona əyləşənlərdən var. Deyir ki, siz Yerevanda konsertdəydiniz Lalə Qızlar ansamblından. Biz böyük necə hərarətlə sizi qarşıladılar orada. Necə gözəldir. Harada yaxşı qarşılamayıblar ki, hər yerdə gözəl qarşılayıblar sizi. Ceyran xanı hirsli vaxtını çəkək. Və bu adamda yoxdur da, hiç demir, bu qızlarla sevinir və mən bu qızların birinə məşgilə dedim ki, qurban olum sizə, gəlin mən sizə bir şey örgədim. Səhv çalın, qoy hirslənsin, dedi, biz onu eləyə bilmərik. Hirsləndirin də bir dəfə hirslən, nəhayət qızlardan biri ürəkləndi,
başladı pay çalmağa. Sonra o Ceylan xanım əsəbləşmək əvəzinə durdu, gəldi bunun qulağına, nə dedi, nə demədi. Bu qız bir gözünün yaşını töküb. Özüm də fərq olmuşam. Mən özür istəyirəm, mən dünənki günə qayıtmaq istəyirəm. O günə ki, dünən... Biz, Ceylan xanım, biz əlimizdən gələn eləyəcəyik, narahat olmayın. Onu təqdim etdinizmi əlini? Sujet təqdim olundu bayaq, xəbərlərə keçəndə təqdim etdiniz. Baxdıq. Baxdıq və Əli, bundan sonra yəqin ki, bu ailəni buraxmazsan, yəqin ki, bu ailədən bərk-bərk yapışarsan, çünki o sənin öz doğma ailəndir. Hə, belə mi olacaq, yoxsa gedəcək, necə olacaq bundan sonra? Yəqin ki, deyil olar. Mən hər bir Azərbaycan xalqını salamlayıram, Ramazan ayını təbrik edirəm, 100 yaşasında tutduq oruçlar qəbul eləsin. Allah Tanrı tərəf. Amin. Hər zaman sıx tutun bir-birinizin əlini. Buraxmayın, 28 il az bir müddət deyil. Əli bizim kiçik qardaşımızdır. Olub, olacaq deyindən sonra. Allah canınızı sağ olun. Hər bir zaman arxasında. Sizlərə də böyük minnətlərimi bilirəm. Təşəkkür edirəm bütün ATV kanallar. Çox sağ olun, var olun. Eldən əksik olma. Ulduzum. Bundan günən Əlin həyatı məni çox sarsıtdı. Yəni ki, atasını itirməsi, anasını itirməsi, nə yaxşı ki, nə yaxşı öz aramızda vasitəsilə o özünün doğmasını tapdı. İndi insan arxayın olur ki, artıq o tək deyil. O bir Azərbaycan vətəndaşıdır, o bizim balamızdır. Şükür Allaha ki, onun da sığındığı bir qardaşı oldu. Bəli. Ulduzum, al mikrofonu hələ. İndi nə hisslər keçirdirsən, Ulduzum? Həyəcan keçirəm, bayaq. Həyəcan keçirsən. Bax, mən səndən də betər həyəcanlıyam. Ulduzum, biz sənin atanla danışdıq. Ulduzum, mən nədən qorxurdum? Mən qorxurdum ki, birdən çatmazlar. Proqrama çatmazlar deyə qorxurdum. Amma Ulduzum, çatdılar. Çatdılar, Ulduzum. İndi burada 14 illik bir həsrətə son qoyulacaq. 14 ildir ana oğlunu görmür. Ulduz qardaşını görmür. Qardaş oğul anasını görmür. Gəlir. Gəlir və diqqətimiz qapıda olsun.
ne geçek bacım var. Danışın hislerinizi. Zarmam, sen ne kadar teşekkür etsem azdı. Görmediğim kardeşim bana verdin. Hiç uzun değil, hündür değil, görürsen. Seni bilsen necə təsəvvür eləmişdi, elə bilirdi ki, çok böyle hündür boylusan. Ama hiç hündür değilmiş. Sen hiç istemiştin mi gəlib bacını görəsən? Al mikrofonu. Adın nədir sənin? Adım Kamil. Kamil. Bəli. İstemiştin mi gəlib görəsən? İstemiştim. Ne edirsin? Okuyursan mı? Təhsil mi alırsın? Oxumuram. Məktəbə gedirdim. Yəni, məktəbdə bırakıldı. Məktəb bırakıldı artık. Bə. Neçənci sinifə keçdi? 11-ci sinifə keçdi. Ay Allah, heç deyərsən mi 11-də oxuyur? Bak balaca. Bir dəqiqə əzav. Sən bir dəqiqə saxla. Sən bugün qardaşın. Həmişəkindən də gözəlsin. Sən bugün həmişəkindən də tərifə layiqsən. Mən səni tərifləmirəm. Çox sağ ol. Mən sənə sağ ol deyirəm oğlum. Mənim balam. Bəli oğlum. Sən bugün bütün verilişlərin ən şah əsərini yazdın. Sən bugün orucu tut, savabını qazandın. Sən bugün hər şey elədin. Sən bugün Şamil əmdin, kövrətdin. Mən bütün, bugün mənim üçün bir əməl günü oldu. Ona görə qardaş, oğlum, balam, gözümün nuru. Mən istəyirəm ki, hamılıqla kimlərsə baxmır, biz onun səsini eşitməyəcəyik. Azərbaycanda bütün bizim tamaşaçılarımız bu verilişə, bu addımı alqışlasınlar öz evlərində. Təşəkkür edirik. Mən doğrudan bu komanda heyətinə təşəkkürümü bildirəm. Əslində, məqsəd var, böyük bir məqsəd var ortada. Bilirsinizmi, övladlarımızı gərək ailələr təməlli olsun, möhkəm olsun, bir olsun. Əslində, sudan bir səbəbdən deyirlər türklər, adi bir səbəblərdən həmən dağıdıran məhv olsun, geçsin, olmaz. 16 il nə qədər itirdilər bunlar? 16 il itirdilər. 16 il az bir müddət deyil. Bir bacı, bir qardaş arxalısını hiss eləyə bilərdi. Bir qardaş, bir bacı nəvazişini, sevgisini, şəfqətini hiss eləyə bilərdi. Hə? Söz var, deyir, heç olmamaqdansa gec olmaq yaxşıdır. Həqiqətən də mən də təşəkkür edirəm. Sizə də, əməkdaşlarınıza da belə savab iş gördünüz. Və deyərdim ki, bu örnək bir səhnədir. Əslində, belə adi bir səhnə deyil. Mən elə ailələr var ki, hansı ki, xırda bir umuksilərə görə, xırda bir çox belə elementar problemlərə görə ailə bir-birindən qırılır, bacı qardaş bir-birindən qırılır. Məsələn, biz işləyirik, onları birləşdirməyə çalışırıq, bir araya gətirməyə çalışırıq, övlad atasından, anasından. Amma xırda uşaqlardır belə baxan, nə qədər can atırlar bir-birlərini tapmağa. Quzum, birinci ağlına gələn sual nə olar qardaşından soruşmaq üçün? Bəzən adama elə gəlir ki, mən görəndə bu sualı verəcəm, bunu deyəcəm, onu soruşacam, bunu soruşacam, amma görüşəndən sonra heç nə soruşa bilmirsən. Bax, sevgi odur. Çünki baxış, təmas, bax, o təmas hər şeyi həll eləyir. Göz-gözə baxmaq, üz-üzə dayanmaq, hər şeyi həll eləyir. Qarşıda qısa reklamlarımız var, reklamlardan dərhal sonra buradayıq, mənim sizə verəcəyim suallarım olacaq. Bu dəfə Azərbaycanda turizmin inkişafından danışacağıq.
Tətilini vətəndə və onun hüdudlarından kənarda keçirməyi planlaşdıranlar. Yaxın əyləşin. Sizi maraqlandıran bütün sualları bu sahənin peşəkarları cavablandıracaq. Ölkəmizdə istirahət etməyin, xaricdəkindən qat-qat baha başa gəldiyini deyənlər, yerli xidmət və qiymətdən məmnun qalanlar və narazı olanlar, hamı ekran başına, harda istirahət edəcəyinizə, bizimlə sənə baxandan sonra qərar verin. Biz davam edirik. Əslində mən istəyərdim ki, biraz qardaşımla söhbət eləyək. Bugün böyüklərə söz verməyəcəm. Söz verməyəcəm. Niyə? Çünki siz öz sözünüzü onsuz da zamanında demişsiniz. İndi deyiləcək bir söz yoxdur. Yollar ayrılıb, həyatlar başqa-başqa, həyatlar qurulub. Və artıq müəllimin özünün növbəti bir ailəsi də var. Allah xoşbəxt eləsin, məsud etsin. Bir qızınız da var. Amma istəyərdim ki, o qızınız da bu qızınızla görüşsünlər tez-tez. Dostu, görmək istəyirsən mi? Görmüşəm bir dəfə. Görmüşsən mi? Bəli. Ha, qızı, bacını görmüşsən amma qardaş. Balacadır. Balacadır, inşallah onu da görərsən Allahın köməkliyi ilə. Sən hər zaman qardaşının əlindən möhkəm tut. İndi söz sizindir. O vaxt söz onların olub. Bu söz, biz heç kim ittiham eləmirik, həyatdır. Hər kəsin həyatında alınan məqamlar da ola bilər, alınmayan məqamlar da ola bilər. Amma nə yaxşı ki, bugün siz görüşdünüz və bir yerdəsiniz. Bundan sonraki söz sizə aiddir. Bundan sonra siz öz sözünüzü deyəcəksiniz bir bacı qardaş kimi. Şəfqə xanım sözü vardır. Sağ ol, mən deyirəm ki, hal-hazırda Tağı da mənim sözümü dəstəkləyər. Boşanma çox böyük baş alıb gedir. Ən deməli, bir ay, iki ay, üç ay ailə quranlar var, boşananlar var. Bax, bugünkü bu ailə həmin ailələrə bir dərsdir, bir ibrətdir. Bax, heç kim buradan, necə deyim, o qədər həyəcan keçirmir, sarsılmır. Sadəcə uşaqların üstündə qurulur bu. Körpə uşaqlar bacı qardaşından ayrı düşür. Mən bugün çox sevinirəm ki, bugün bacı qardaş bir-birinə qovuşdular. Bugün, bax, görürsünüz, onların deməyə sözü yoxdur. Onlar öz, həqiqətən siz demişkən, öz gözlərinin ifadəsi ilə, öz əlləri ilə, öz bir-birinə məhəbbətləri ilə hər şey oraya dedilər, hər sözlərini dedilər. Və mən qeyd eləmək istəyirəm ki, qızım özün xoşbəxt hesab edir. Və balam da özünü xoşbəxt hesab eləyir. Və mən bilirəm ki, bundan sonra onlar heç vaxt ayrılmayacaqlar. İnşallah. Həmişə bir-birinə güvənəcəklər. Həmişə bir-birinə yanında olacaqlar. Bax, indi bil ki, sənin bir bacın, iki bacın var. Biri balacadır, körpədir, böyüyür. Allah xoşbəxt eləsin. Biri artıq böyüyüb, sənə ehtiyacı var. Sən də gəncsən, sən də cavansan, hələ uşaqsan. Artıq uşaq deyilsən, yeni yetməsən. Bu geyimləri biz bayaqlarım söhbət eləyəndə bir ailə var. Çox sağ olsunlar, müəllimədir. Evindən durub qaçıb bura sənin üçün gətirib. Mən dedim ki, niyə belə nazik geyimmisən deyən kimi həmən bir geyimlərini gətiribdir. Sağ olsunlar, sağ olsunlar. Təşəkkür eləyirəm. Çıxanda onlarla da görüşəcəksin. Gəl bura, oğlum. Gəl bura. Baxın. Həyat sizi 14 il bundan qabaq ayırdı. Həyat deməyək, bəlkə qismət deyək. Qismət ayırdı sizi, amma bugün 14 ildən sonra siz yenə də bir yerdəsiniz. Möhkəm yapışın bir-birinizin əlindən. Möhkəm tutun bir-birinizi. Arxa dayaq olun bir-birinizə. Atalar, analar, kimlər nə səhvi etdisə, bilmirəm, o səhvdir, o həqiqətdir, o yaxşıydı, o doğrudur, bilmirəm, onların öz həyatları olubdur. Biz heç kimin həyatına görə heç kimi ittiham eləyə bilmərik. Həyat belə gətirdi, qismət belə gətirdi ki, onların yolu ayrıldı. Və qismət belə gətirdi ki, sizin yolunuz bugün burada birləşdi. Və bundan sonra ya sən ora gedəcəksən, ya o sənin yanına gələcək, bilmirəm necə olacaq. İstənilən vəziyyətdə bacını buraxma. Bir bacı üçün qardaş çox önəmlidir. Bir bacı qardaşın qeyrətidir. Bir bacı qardaşın başının tacıdır.
ve namusudur. Ona göre de bunların hamısını korumağını senden istedim. Ve her zaman bugüne kadar böyle büyüyüp saf, güzel, temiz, başucalığı getiren bir bacı düşünürüm ki senin için büyük bir hoşbəxtlikdir. Ve o her zaman, her zaman birbirinize sadık kalın. Her zaman bir yerde olun. Bu elleri bırakmayın. Bunlar indi çok balacadır. İnşallah bunlar büyüyecekler. Büyüyecekler. Ve daha mühkem. We'll be right back.